Həbsxana arzuların, istəklərin, planların yarıda qırılması deməkdir. Həbsxana yaxınlarından və doğmalarından uzaq qalmaq deməkdir. Həbsxana dərin peşmançılıq və istirab deməkdir. Bir çox hallarda məhkumlar üçün həbsxana həyatı başa çatır və onlar azadlığa qovuşur. Amma elə məhkumlar da var ki, onların nə həbsxana həyatı başa çatır, nə də azadlığa qovuşa bilirlər. Onlar arzuların və azadlıqlarının üstündən bir dəfəli xətt çəkilmiş ömürlük məhkumlardır. Ömürlük məhkumların cinayətləri fərqli olsa da, cəzaları eynidir, ömürlükdür. Onların içində digərlərindən seçilən bir məhkum var. Ən cavan ömürlük məhkum Yasin Seyidəliyev. O, 18 yaşından ömürlük məhkumdur. Onun törətdiyi cinayət eyni zamanda atasını da 14 il azadlıqdan məhrum eləyib. Seydəliyev Yasin Hüseynoğlu 1993-cü ildə Qaradağ rayonu Sahil qəsəbəsində anadan olub. Uşaqlıqdan idmana həvəsi olan Yasin Respublika Olimpiya Liseyini bitirib. Bir çox yarışlarda iştirak eləyib və qələbələr qazanıb. Respublika Olimpiya İdman Liseyinin məzun olmuşam. Məktəbdə oxuyan vaxtda elə idmanla məşğul idim. Birinci üstdə karate ilə məşğul olmuşam. Nailiyyətlərim olub. İkinci güləşlə məşğul olmuşam. Moskvada olmuşam. Beynəlxalq yarışlarda birinci yer tutmuşam. Kubok çətinlik orada. Dünya üçüncüsü, dünya kubokun üçüncüsü, Avropa üçüncüsü, Ukraynada. Azərbaycan çempion olmuşam. Neftçi ikincisi olmuşam. Nailiyyətlərim çoxdur. Bu idmanla məşğul oldu, nailiyyətlər oldu, gördüm həvəsi var, get-gedə qabağa getdi, birinci yeri getdi Moskvadan, Ukraynadan üçüncü yeri getdi. Respublikada da, Bakıda da bütün yarışlarda həmişə birinci yerlərdə oldu. Günlərin birində Yasinin bacısı tanış olduğu oğlana qoşulub qaçır. Tərəflər cavanların xoşbəhliyi naminə barışıq eləyib toy məclisi təşkil eləyirlər. Əvvəllər hər şey normal keçsə də, bir neçə ay sonra yeni qurulmuş ailədə problemlər başlayır. Yasinin iddia etdiyinə görə bacısı əri tərəfindən tez-tez incidilib. Bir dəfə döyülərək atası evinə də göndərilib. Gedişimiz, gəlmişimiz var idi, ad gününə gəlirdi və yaxud olub. Yəni, hər şeylər var idi şükür Allah, hər şeylərini də verirdi, pul məsəlsən və yaxud da belə başqa cür. Sonradan yola gedmirdilər, qızı incidirdilər. Qızı heçsən üstündə evdən qovdular. Döyülmüş vəziyyətdə. Heç nə, lazım gəldi, gördüm halını, lazım vəziyyətini. Bəzən yeni qurulmuş ailələrdə tərəflər bir-birinə tam alışana qədər müəyyən söz-söhbətlər olur. Böyüklərin vəzifəsi kiçikləri barışdırmaq, başa salmaqdır. Yasinin atası Hüseyn də qarşı tərəflə görüşüb aradakı söz-söhbəti həll eləmək qərarına gəlir. Birinci zəng elədi ki, başladıq ki, gəlin evdə oturalım, söhbət edin. Dedilər ki, yox, elə siz gəlin, görüşəyin. Elə getdi, biz də görüşdük. Hadisə də orada başladı. Ayın 17-si getdik, görüşə çağırdılar. Getdik Löhbatana. Löhbatanın parkında oturduq bir yarım saatlarla, bir saatlarla söhbət elədi. O üçün bir xeylaq söhbətdən sonra alınmadı. Tərəflərin parkda baş tutan görüşünə Yasin də qatılır. Bir saatdan artıq davam edən söhbətdə tərəflər razılığa gələ bilmir. Sakitcə kənarda söhbəti dinləyən Yasinin əsəbləri dözmür və bıçağa əl atır. Yeznəsini və yeznəsinin qardaşını qətlə yetirir. Mən də yanında gedmişdim, oturmuşdum, qulaq asırdım bunlar. Müdaxilə eləmədim söhbəti. Atam baş çaldı varsa gedir ki, yaxaya. İki qardaşın ikisini də yanında oturmuşdur, söhbət edir. Mən də oturmuşdum qaralı, qulaq asırdım. O, Mahmet dedi, mən özümdən asıl olmayaraq durdum iki qardaşın ikisində orada. Və axırı gəldi, belə oldu. O orada, mən burada. Çətindir. Yasinin dediyinə görə, onun bıçağa əl atmasına səbəb hisslərini cilovlaya bilməməsi olub.
Bəs Yasinin atası cinayətə niyə mani olmayıb? Evdən barışıq məqsədi ilə çıxan, qızının ailəsinin dağılmasının qarşısını almaq üçün saatlarla söhbət edən Hüseyn, iki nəfərin həyatını itirməsi ilə nəticələnən bu faciəyə niyə yol verib? Sən elə bir moment yaranır ki, insan beynində elə bir şey var ki, özünü nizamlaya bilmir. İnsan ki, çərçivədən çıxdı, çətin olur. O həddə çatanda insan üçün çətin olur. Hüyatım biraz şok vəziyyətinə düşmüş deyil. Yəni ki, heç nə elə bir görmürdü. Elə mənə baxırdı ki, mən neyin yerəm, babi. Heç sənsin. Baxırdı mənə ki, bu uşaq neyinədir, neyin yerəm. Yasin söhbətə gedəndə özü ilə niyə bıçaq götürmüşdü? Axı bu ailə daxili münaqişəni yoluna qoymaq üçün qohumların toplaşdığı adi müzakirə məclisi idi. Yasinin iddiasına görə qohumlarının əvvəllər məhkumluq həyatı yaşaması onu ehtiyatlı olmağa vadar eləyib. Hər ehtimalı başa götürmüşəm, çünki bunlar içəridə yatmış adamlar idi. Özünü baxmada neysə ola bilərdi orada. 18 yaşlı Yasin hadisədən bir neçə gün sonra hərbi xidmətə yollanmalı idi. Amma təəssüf ki, Yasinə hərbi forma geyinib vətənə qulluq eləmək nəsib olmadı. O, bütün planlarını və arzularını səbirsizliyinə qurban verdi. Qurmaq istədiyi idmançı kariyerasını həbsxana kariyerasına dəyişdi. Lığının biri də elə əskərə gedir. Hadisədən bir neçə gündən sonra üçün əskərə gedir. Mənim özüm də bütün kariyam elə bir məhv oldu getdəmiz. Gələcəyim getdi. Cavanlığım burada keçir. Özüm arzular var idi, arzularım var idi. Ailə həyatı qurum. Əsgərliyinə bir 13-14 gün qalmış bizim bu hadisə baş verdi. Ata üçün övladı ilə bərabər müttəhim kürsüsündə əyləşmək böyük dərddir. Əgər 18 yaşı təzə tamam olan övlada oxunan hökm, hökmlərin ən ağrıdırsa, ömürlük cəzadırsa, onda atanın keçirdiyi ağrının ötəri yox, ömürlük olduğunu anlamaq çətin deyil. Məhkəmənin hökmü ilə Yasinə ömürlük, atası Hüseynə bu cinayətə görə 14 illik cəza verildi. Onda damarım dondu. Qan işləmədi. Çətin oldu. Mən ömürlük oxudum. Ömürlük prokuror oxudu, elə hakimin özü də təsdiqlədi. Atama da 14 dedilər. Biz elə oxuyanda biraz pis oldum. Elə şey kimi olmadı. Heç nə deyə bilmədim. Və ya son söz dedi, heç nə dedim. Heç nə deyəm. Ancaq atam biraz pis oldu. Atam üçün gördü ki, oğlu ömürlüyə gedir. Yəni qızlar da pis işinə qaldı. Özüm pis elədi. Yeznəsini və yeznəsinin qardaşını qətlə yetirən Yasin törətdiyi bu cinayətlə 3 ailəyə ağır zərbə vurdu. Bu cinayət nəticəsində yeznəsinin qardaşının 3 az yaşlı körpəsi yetim, 3 ailə isə başsız qaldı. Bu cinayət nəticəsində 2 nəfər həyatını, 2 nəfər də azadlığını itirdi. Bir sözlə, bu cinayətdə çox şey itirildi. Qazanılan isə bir ömürlük faciə oldu. Atam 7 salı cəzə çəkmə müəssisəsindədir, mən də özümdə ömürlükdə. Ailəm də qalıb baş. Elə onun ailəsi də özü də baş. Zəhər çəkmiş də qalıb orada, mənim ailəm də burada qalıb. Özü də indi heç nə. 3 dənə uşağı necə saxlayacaq, qala bilədi. Bacım orada belə qaldı, həyata getdi. Elə o birisi elə, Mehbərə xanım da belə qaldı. Heç, ikisi də dul qaldı. Yasin 3 ildir ki həbsdədir. Aldığı ömürlük cəzanın cəmi bir neçə ilini çəkib. Hələ bundan sonra cəzanı çəkə-çəkə nələri də çəkəcəyini təsəvvür eləmək çətin deyil. O, 18 yaşında törətdiyi cinayətə görə indi çox peşmandır. 3 ildir ki zindan pəncərəsindən saatlarla səmanı seyr edən Yasinə indi o faciəli gün başqa cür görünür. İndi o cinayəti törətməməyin mümkün olduğunu dərk edir. O bunu dərk etsə də artıq gecdir. Böyle peşmansız üstü var. İçerisinde başka cür eləyə bilərdik. Veya da ayrıla bilərdik, gelə bilərdik. Bir müddətdən sonra belki barışa bilərdik.
o da olur. Gerek etmiş orada əlbəyax olardı. İkimizdən bir uzağa döyüləcəkdi var. Hüseyin də indi oğlu Yasin kimi həbsxana divarları arxasından keçmişə baxır və o faciəli hadisəni xatırlayır. Ömrünün 14 ilini dəmir zindanda keçirməli olan məhkum ata da oğul kimi səbirli olmağın daha yaxşı olduğunu indi dərk eləyir. Səbirli olardı. Səbirli olardı. Səbir yaxşı idi. Bütün məhkumlar kimi Yasin də ən çox ehtiyac duyduğu azadlıq haqqında düşünür. Bir çox məhkumlar cəza müddəti başa çatdıqdan sonra azad həyata qovuşacaqlar. Amma bir ömürlük məhkumun azadlıq barədə düşüncələri əksər hallarda qaranlığa dirənir. Bu qaranlığın sonunda işığın olub-olmayacağı da məlum deyil. Ben oturdum, elə ərdəm oturam uzağından fikirləşəm ki, çıxış yolu yoxdur görsən. Bizi Allah bırakacaklar. Nə qədər olur burada oturmağa. Günümüz eyni keçir. Elə bir səhərsə durursan həmən kişi, ayırsan yenə həmən kişi. Oturam fikirləşəm, heç nə. Qavamdan da qaranlıq pərdə olur. Gedirəm, gedirəm, dərinliyinə gedirəm, görürəm ki, yox, gecdir. Yasinin törətdiyi cinayət onun anasını və bacısını başsız qoyub. Amma ömürlük məhkumun anası və bacısı onu zindanda tək qoymur. Yasin anasının və bacısının həbsxanaya, onun yanına gəlməyini istəmir. Özünün dediyinə görə görüşdən sonra doğmalarından ayrılmaq ona pis təsir eləyir. Bəlkə də Yasin anasına və bacısına ömürlük zərbə vurduğu üçün özünü bağışlaya bilmir. Onların qarşısında özünü günahkar bilir. Anam gəlir, gəlir mənə görür, hər dəfə də gəlində ağlayır. Deyir, sən burada nə ağlayırsan, ömürlükdə nə ağlayırsan, yollaşım orada, sən burada. Bəli, gəlir hamısı, gəlir. Ailə gəlir hamısı. Anam görür şey gəlində, yaxud bacım ikisi də bir yerdə gəlir görür şey. Gəlində mənim üçün özüm solum, deyirəm ki, ümumiyyətlə gəlməsə də başı yaxşı olar, mənim yanıma. Hər dəfə gəlində özümdə pis eləyəm özüm. Bir ayrılanda daha pis eləyəm ki, gedirlər, buna bax, ya. Ancaq mən gedə bilmirəm. Yasinin ömürlük məhkum olmasına çoxları inanmır. Çoxları inanmır ki, ömürlük məhkum kimi dağ boyda cəzanı ilk baxışdan uşağa oxşayan bu gənc öz çiyinlərində daşıya bilsin. Yasinə kimin necə qiymət verməsindən asılı olmayaraq, o 18 yaşında ömürlük cəza alan ən gənc məhkumdur. Görüşə çıxanda baxır mənə deyir, buradan kreditdən sən neçə il almışsan? Deyirəm, yox, ömürlüyəm. Ömürlüyə deyəndə biraz oturur mənə baxırdı. Sən ömürlüysən. Və atansa təzə gəlmiş nəzarətçi. Təzə etsən bizim şey, zabit gəlir korpusa, rejim. Gəlir baxır, deyir ki, Allah özündə fikir ki, bu da ömürlüydü. Deyir ki, bu da ömürlüydü. Uşaq deyir bu. Hələm iş tutulduğum vaxtlarla başı pisdir. Kimə deyirdim ömürlüyəm, heç kim inanmır. Cinayət səbəbindən Hüseynin həyat yoldaşı həm oğlundan, həm də ərindən uzaq düşüb. Buna baxmayaraq, o Yasinin yanına gedib gəldiyi kimi, məhkum ərinin də həbsxana qapısını ara sıra açır. Görəsən, atdığı səhv addım nəticəsində qızını cavan yaşda dul qoyan ata övladı tərəfindən günahlandırılırmı? Bu deməsə də bəlkə də günahlandırır, bəlkə də günahlandırmır. Doğmalarından başqa Yasinin ömürlük azadlığa bağlı olan zindan qapısını dostları da açır. Bir məhkum üçün, həm də bir ömürlük məhkum üçün dostlarının qayğısı və diqqəti çox vacibdir. Yasin 18 yaşından həbs edilsə də, yaşadığı 18 il ərzində bu ağır gündə qapısını aça biləcək həqiqi dostlar qazanır. Dostlarım gəlir, sağ olsunlar. Yaş yolaşam gəlir. Ya unutmurlar, heç kim unutmurlar. Tutulandan sağ olsun, gəlirlər. Mən dedim, indi ömürlüyü alandan sonra heç kim gəlməyəcək amma bir an aləmdən başqa. Görürüm, yox, sağ olsun, yad edirlər məni. Ya telefonla danışırlar mənlə, sağ olsun.
məhkum ata və ömürlük məhkum oğul. Yasin 3 ildir ki atasını görmür. Atası ilə son görüşü onun xatirindən heç vaxt silinməyəcək. Son dəfə ilə dəmir barmaqlıqlar arasında görüşən ata və oğul indi ancaq telefon vasitəsilə əlaqə saxlayırlar. Bu iki məhkumun da telefon söhbəti ancaq bir-birinə təsəlli verməkdən ibarətdir. Neçə ildir görüşmürəm atamı? Demək olar ki, 3 ildir. 2 il yarımdır qoymayam. Görmürəm atamı. İlə son vaxt ayrıldığımız gündüsə. Baxdı o mənə baxdı. Kürdaxan arzan. Elə gördüm ki, qızarır özü, gözlər hamısı qızarır. Görürüm ki, kişinin gözləri yaşarırdı. İstəmir məndən ayrıma. Deyim, məndən öncə ayrıb, ömürlüyə gedir. Havaq görəcəm onu. Havası azadda çıxanda mənə görə deyək. Üzüm, 14-də verirlər də. İndi azadda çıxanda da Allah 59-60 yaşı yaşı olacaq. Təxmin deyək. Hə, ayda bir də danışırıq. Bir nə var, nə yox, salamatçılıq, özündən müqayət ol, özü qoru. Öbürü çalış sağlamca. Bir aydan bir danışıq. Dövlət tərəfindən verilir, məhsət tərəfindən. Nə deyirsən, nə danışıq? Bir-biriniz ənə deyirsən? Təskinlik, ancaq təskinlik. Həmişə deyilmiş söz. Danışıq, salam, necəsən? Təskinlik. Mənə tez-tez deyir ki, narahat olma. Şübə baxılır inşallah. Mən deyir ki, məndən narahat olma, mən cavanam. Sən əsas ki, sən çıx, ged ailəmizin başında dur. Öbürü çox ağrıyırdı. Çox ağrı. İndi yenə bizdə ümid var, bilirik ki, indi canımız sağlam olsa, indi bir 14 ildən sonra çıxacaq, onlar... Onlar üçün çətindir, onlar. Deyir, dəh gələndə Batmanla gəlir. Yasin də, atası da azadlığı həbsxana həyatına dəyişəndən bir müddət sonra babası da bu dərdə dözməyib dünyasını dəyişir. Yasin bu ağır xəbəri eşidən kimi atasına başsağlığı verir. Həbsxanada olan ailənin iki kişi nümayəndəsi istəsələr də yas mərasimində iştirak eləyə bilmirlər. Elə burada olanda öz atasını itirdi. Bəzi ona təskin edirdim, telefonu sırf danışırdım. Dedim, yaşlaşmadım. Hələ babam, öz atası. Mən təskin edirdim ki, olur, bizim dağımıza belə yazılır. Yasin 18 yaşından ömürlü həbsdədir. 3 ildir ki, onun səhərləri eyni açılır. 3 ildir ki, hər səhər gözünü açıb 4 divarı görən ömürlü məhkum zindan həyatından sıxılır. Onu ən çox incidən məsələlərdən biri də azad həyatda başsız qoyduğu doğmalarıdır. O, anası və bacısından başqa törətdiyi cinayət səbəbindən atasız və arxasız qoyduğu 3 körpənin taleyini də düşünür. Hərdən sıxılıram, gözüm bezirəm, deyəm, belə yaşamaq olmuram. Nə qədər belə yaşayasın, nə qədər olur. Otursan, fikirlərsən evi, orada əzət çəkirlər, özü-özə sıxışdıra bilmirsən. Elə hamımız, otaq yoldaşlarımız, hərəmiz öz uzağında göyə yatırıqanda fikirləşirik. Öz içimizdə başqa hisslər yaşadırıq özümüzə. Gecə öz qaranlıq pərdəsini həbsxananın üzərinə çəkəndə Yasin uzun müddət xəyallara dalır. Bu xəyallar içində o yuxuya gedir. Ömürlük məhkum yuxularında bəlkə də heç vaxt görməyəcəyi azadlığına qovuşur. O yuxularında törətdiyi cinayəti ilə dağıtdığı ailəsini tam və bütöv görür. Deyəsən, bundan sonra bu mənzərəni görmək ona ancaq yuxularında qismət olacaq. Deyirəm ki, indi azad tutayım, gəzirəm. Hansı ola bilər ki, hansı həyallar da bulur. Göy evdəyəm, anamla, bacımla, atamı görürüm də, oturmuşum.
Söhbətin sonunda Yasin rezonansın yaratdığı imkandan istifadə eləyib, anasına, bacısına və atasına öz ürək sözlərini bildirdi. Bizim burdan salamlarımı göndərirəm. Səbirli olsunlar. Mənimlə şükür, hər şey yaxşıdır burada. Mənimlə yaxşı rəftar eləyirlər. Və səbirli olsunlar. İnşallah yol atam da çıxar. Mənimlə qaydaram inşallah. Bir dənə səbir arzulayıram.